Hanı Xankəndi? Hanı ağırlı yerimiz Xocalı? Hanı Xocabənd, Əsgəran? Hanı Ağdərə? Bu həmən az təminatlı ailələrdir ki, uşağına billə ala bilməyən atalar sinəsindən güllə ala bildilər. Bəs sinəsindən vurulan ataların, oğulların, qardaşların haqqı niyə verilmir? 3000 şəhid buna görə verildi. Rusiya hərbi kontingenti sülhməramlı adı altında Qarabağ və Zəngəzur bölgəsinə soxulub. Hər birinizi xoş gördük, əziz tamaşaçılarımız. Düşdüyümüz durum deyir ki, işğaldan azad olunmuş torpaqlarımızda böyük işlər getsə, ən önəmli infrastrukturlarımızın tam qurulması üçün davamlı iş aparılsa da, qayıdışın əsas bazası olan əhali haqqında qərarsızlıq mövcuddur. Qayıdışın əsas bazası olan əhali suallar içərisindədir. Nə etməli? Dünyanın heç bir yerində bu miqyasda bir köç və ya geri qayıdış nümunəsi olmayıb. Əsaslana biləcəyimiz hansısa bir təcrübə yox kimi görünür. Necə deyərlər, evdə bişməyib, qonşudan da gəlməyib. Həyatda ilk dəfə qarşılaşdığımız bir situasiya, bir tarixi hadisədir. Bir-birindən fərqli çoxsaylı baxışlar, tövsiyə xarakterli təkliflər, eyni zamanda çoxsaylı və cavabsız suallar var. Yüz minlərlə ailənin o torpaqlara yerləşdirilməsi qədər böyük bir problem qarşımızda durur. Dəyərli izləyicilər, bugün sizə bu vacib məsələ haqqında danışacağım. Fəqət xahişim və ricamdır ki, bu kimi videolardan vaxtında xəbərdar olmaq üçün kanalımıza abunə olasınız. Milli Hərəkatçılar Birliyinin görüşü budur ki, qayıdış üçün bir dövlət proqramı olmalı. Bu proqram milli strateji önəm daşımalıdır. Bu proqram millət və dövlət körpüsünün üzərindən tətbiq olunmalıdır ki, 30 il bir-birindən ayrı düşüb dünyaya səpələnmiş Zəngəzur və Qarabağ əhalisi yenidən birgə yaşayış proseslərin təmin olunmasının tərkib hissəsinə çevrilə bilsin. Bu iş millətin və dövlətin işidir. Bu işdə millət və dövlət paralelinin olması o torpaqları tərpənməz əbədi yurd eləməyə, bir daha heç vaxt işğal təhlükəsinin yaşanmamasına nail olmağa, əhalinin səfərbər olub, bərpa işində çiyin-çiyinə iştirak etməsinə böyük imkanlar yaradır. Məsələ heç də ağılsız bir dırnaq arası millət vəkilinə dedizdirilən kimi azad olunmuş torpaqlarda kazino açmağa bənzəməz. Kimdir bu qüdrətsiz dırnaq arası millət vəkilini xalqın adından danışdıran və sonra da xalqı təhqir etdirən? Millət 44 günlük savaşımızda olduğu kimi öz dövlətinə dəstək olmalı. Dövlət də milli strateji əhəmiyyətli bu qayıdışın xəmirini millətlə bərabər yoğurmalıdır. Cənab kazino qumarxana açmağa meyilli, xalqdan mandat almayan dırnaq arası millət vəkili. İndi gəlin görək Milli Hərəkatçılar Birliyi nə deyir. Əvvəlcə xatırladım ki, Milli Hərəkatçılar Birliyi Məmməd Əmir Rəsulzadə və Elçibəy ideyalarına sadiq olan, dövlətini və millətini düşünən insanların toplaşdığı bir birlikdir. Məqsədi xalqın çıxarlarını müdafiə etməkdir ki, bu yolda dövlətlə xalqa açıq olan, istənilən dialoqa hazırdır. Bu milləti cibri düşünmədən də sevənlər az deyildir. Azərbaycan xalqı yer üzünün ən möhtəşəm bilgə xalqıdır və gözəl olan hər dəyərə layiq. Ey hökumət, qulaq ver, gör nə deyirik və xalq nə deyir. Xalq deyir ki, reallığı qəbul etsək, boş bir səhrada yeni həyat qurmağa, qədim yurtlarımızı yenidən bərpa etməyə dönürük. Yeni ab-hava, yeni yaşayış, yeni münasibətlər, yeni qonşular, yeni iş yerləri və başqa çoxsaylı yenilərlə üzəyik. Düşdüyümüz bu mürəkkəb şəraitdə hər cür nizamsızlığın vətəndaşlarımız arasında anlaşılmazlıqların olacağını da nəzərdən qaçırmamalıyıq. Bu baxımdan həm millətimizə və dövlətimizə, həm də hökumətə böyük iş düşür. Millət olaraq 44 günlük savaşımızla azad etdiyimiz torpaqları millət olaraq da özümüzə əbədi yurd etməliyik, birgə etməliyik. Müəllimi, alimi, yazıcısı, şairi, mühəndisi, həkimi, dövlət məmuru və s. hər kəs səfərbər olub bərpa işində öz əməklərini verməli, əl izlərini qoymalıdır. Bu arada məlum olduğu kimi, hələlik böyük infrastrukturlar qurulmaqdadır. Lakin əsas kütləvi iş yaşayış massivlərinin tikintisinə başlananda olacaq ki, bu da çoxsaylı işçi qüvvəsinə tələbat yaradacaqdır. İşçi qüvvəsinin əsas yerli əhalidən təşkil olunması, yerli əhalidən olan iş adamlarının, sahibkar olan təmir tikinti, montaj quraşdırma şirkətlərinin, müxtəlif spesifik sahələrin mütəxəssisləri, dünyaya səpələnmiş yerli sakinlərin səfərbər olması, bunların arasında iş bölgüsünə aparılması, dövlətin işçi məsələsi problemini də
həll etmiş olacaqdır. Əsas odur ki, 30 ildir dədə-baba yurdundan didərgin salınmış, yerli əhali səfərbər olub, bu müqəddəs işə könül verərsə, o yurdların bərpa olunmasına da ürək verəcək. İstəyəcək ki, bu yerlərdə onun da əlizi qalsın. Bu müqəddəs işə onun da əməyi qatılsın. Yaradılacaq və bərpa olunacaq yaşayış məntəqələri formalaşdırılarkən, orada əbədiyyən yaşayacaq olan əhalinin həqiqi ehtiyacları və istəkləri mütləq nəzərə alınmalıdır. Əlbəttə, yeni ağıllı kənd, ağıllı şəhər də ola bilər. Ənənəvi ağıllı kənd, qəsəbə şəhər də ola bilər. Kəndlər də bərpa olub son texnika ilə təchiz oluna bilər. Hansı variant olursa olsun, işlərin başlanğıcından sonuna qədər dövlətlə əhali əlbir çalışmalı və bu durum dövlət proqramında əks olunmalıdır. Bu prosesdə kimi şəxsi vəsaiti hesabına özünə ev tikib dövlətə dəstək olacaq, kimi dövlətin dəstəyi və nəzarəti ilə özünə ev tikəcək, kiminə də dövlət ev tikib verəcək. Bundan əlavə yerli sakinlərdən olan iş adamlarının bölgəyə sərmayə qoymalarına geniş imkanlar yaradılmalıdır. İnsan öz yurdunu öz əli ilə salmazsa, o yurda bağlı olmaz. O torpaqlarla bağımızı elə bərkitməliyik ki, bir də heç bir güc bizi torpağımızdan çıxarda bilməz. Sonda demək istəyirik ki, o torpaqlara könüllü və ya məcburi qayıdış deyil, məqsədli qayıdış olmalıdır. Bunun üçün də dövlət əhəmiyyətli bir sistem qurulmalı. O sistem də əhalinin mütləq qatqısı ilə işləməlidir ki, dövlət üzərindəki yükü millətlə paylaşa bilsin. Həm millət qazansın, həm dövlət. Budur xalqın canla başla yanında olan Milli Hərəkatçılar Birliyinin böyük qayıdışla bağlı istəyi. Biz də düşünürük ki, Qarabağın alınmasında payı olan hər kəs, o cümlədən şəhid ailələri, qazilər və onların yaxınları azad olunmuş Qarabağdan öz halal payını alsın. Bu da onların ana südü kimi halal haqqıdır. Siz nə düşünürsünüz, əziz tamaşaçılarımız? Düşüncələrinizi şərh bölümündə yazmağı və bu videonu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Müdam var olsun dövlətçiliyimiz və dövlətçiliyimizin qarantı olan Azərbaycan xalqı. Bu videonun da sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər.